Dubai'de keçirilən Arabian Travel Market 2021 beynəlxalq turizm sərgisində pandemiya dövründə ilk dəfə olaraq real iştirakla Azərbaycanın işğaldan azad edilmiş Qarabağın, xüsusilə Şuşa şəhərinin turizm potensialı təbliğ olunub. Dövlət Turizm Agentliyindən verilən məlumata görə Azərbaycan Turizm Bürosunun baş icrası direktoru Florian Zengschmidt pandemiya dövründə yaxın şərq üzrə keçirilən turizm sərgisinin post-pandemiya dövrü üçün müsbət başlanğıc olduğunu bildirib. Qurumun baş icrası direktorunun mavini Bəhruz Əskərov sərginin Qarabağın yeni bir turizm destinasiyası kimi tanıdılması və iştirakçıları bu haqda ətraflı məlumatlandırmaq üçün yaxşı platforma rolu oynadığını qeyd edib. O, sərgi iştirakçıları tərəfindən Qarabağ bölgəsinə böyük maraq göstərildiyini deyib, beynəlxalq sərgidə Azərbaycan 100 kvadrat metrlik sahəni əhatə edən milli stendlə təmsil olunur. Milli stenddə iştirakçıların sayı eyni anda 25 nəfəri keçməmək şərtilə görüş və müsahibələr keçirilir. Görüş iştirakçılarına işğaldan azad edilmiş ərazilərin turizm potensialı, Azərbaycanda mövcud olan və inkişaf etdirilən turizm məhsulları və yeni turizm təklifləri barədə məlumatlar təqdim olunur. Mayın 19-una dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 2500-dən çox sərgi iştirakçısı, 39 minə yaxın ziyarətçi qatılıb.